Elmir Umudlu Şəkinin Zunun kəndində, Qarabağdan çox uzaq bir yerdə anadan olsa da, torpaqlarımızın işğalı onun ən yaralı yeri idi. Deyirmiş ki, vətənin o başı, bu başı yoxdur. Torpaqlarımız erməni tapdağından azad edilməlidir. Nəvəm mənə deyirdi ki, nənə, sən heç vaxt fikir eləmə. Vaxt gələcək, biz gedib onların hamısını xilas eləyib, yaşıl işıqları orada yandıracaq. Biz Azərbaycanın bütövlüyünü bərpa eləyəcəyik. Bəli, 30 il erməni tapdağı altında olan torpaqlarımızda indi bərq vuran işıqlar yanır. Azərbaycan bütövləşdi. İndi üç rəngli bayrağımız qürurla dalğalanır dədə-baba yurdlarımızda. Elmir kimi oğulların sayəsində. Xocavənddən zəng elədi 26-sında. Dedi, baba, ayrı söz demə, halallıq ver. Amma mən dedim, sən nə danışsan, mən səni sağ salamat gözləyirəm. Mən arzulayırdım ki, qayıdacaq, bu ev, beşik, hər şey onun ki, dedilər. İndi qismət belədir, vətən sağ olsun. Vətən müharibəsi başlayanda Umudlu Elmir paytaxtdakı en sayılı hərbi hissələrin birində, həmlə taborunda xidmət edirdi. Tərxis olunmasına 4 gün qalırdı. Buna baxmayaraq, o da digər əskər yoldaşları kimi ön cəhpəyə gedir. İllərdir qisas almaq arzusunun ardınca yollanır. Döyüşlərə Cəbrail istiqamətindən qoşulur. Elmir haqqında çox danışmaq olar. Fəxirlə, vüqarla deyə bilərəm ki, Azərbaycan tarixinə qızıl hərflərlə adı yazılmış bir insanın atasıyam. Bütün şəhidlərimizə, Azərbaycan xalqının evlatlarına, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Cəbrail də ayağından yaralanır, amma tam sağalmamış təkid edərək yenidən döyüşlərə qatılır. Cəbraillə yanaşı Füzuli və Xocavəndin işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə iştirak edir. 28 oktyabrda müharibənin 31-ci günü Xocavənddə əbədiyyətə qovuşur. Şəhid Elmir Umudlu ilə indi təkcə yaxınları deyil, hər kəs fəxr edir. Xatirəsini əbədiləşdirmək üçün doğulduğu Şəkinin Zunun kəndində bulaq kompleksi də inşa edilib. Şəhidlər sağdır, şəhidlər heç vaxt ölməyiblər. Bayrağı sevdilər, bayrağı büküldülər. Torpağı sevdilər, torpaq altda müqəddəsləşdilər və bu müqəddəs torpaq altda onlar daha da müqəddəsləşdilər. Bir ailənin evladı idi, bugün vətən evladı oldular. Bir yurdun çırağı, bir evin çırağı idi, bugün yurdun çırağını daha gür yandırdılar. Döyüşlərdə göstərdiyi şücaət dövlət tərəfindən də yüksək qiymətləndirilib. Prezident İlham Əliyevin sərəncamları ilə Elvin Umudlu ölümündən sonra vətən uğrunda Füzulinin, Cəbrailin, Xocavəndin işğaldan azad olunmasına görə medalları ilə təltif olunub. Əli Səmədov, İbrahim Mustafayev, Günel Habilqızı, ASTV Xəbər.